İstanbul yeniden həyəcanlı xəbərlər gəlir. Bundan əvvəl verilişdə mən dedim dostlar, indi yenə deyirəm və bunu proqnozun təsdiqləyən Yapon mütəxəssislərinin açıqlamasını deyəcəm. Məşhur seismoloq ağlayaraq ad çəkdi, bu şəhərlərdə 7 baldan yuxarı zəlzələ olacaq. Və Yapon mütəxəssisin də açıqlaması gəlir. Seismoloq professor Hacı Görür Türkiyədə seismoloji vəziyyətlə bağlı danışarkən göz yaşlarına hakim ola bilməyib. O dünən İstanbulda daxil olmaqla bir neçə rayon və şəhərlərdə hiss olunan 5,1 ballıq zəlzələ ilə bağlı açıqlamalar verib. Çağdaş Tolga, Candaş Tolga işığın verilişində olan Hacı Görür Kahramanmaraş zəlzələsindən əvvəl də xəbərdarlıqlar etdiyini xatırladı. O bildirib ki, tədbir görülməsə 18 vilayətin taleyi Kahramanmaraş və Hatay kimi olacaq. 18 vilayət və bir çox rayon fay xətləri üzərində yerləşir. Bunlardan biri Maraş və Hataydı. İndi onlar getdi. Fay xəttində yaşayan vilayətlərin taleyi Maraş və Hatay kimi olacaq. Hacı Görür'ün 7 və ya daha çox bal cüzündə zəlzələ gözlədiyi 18 rayon və şəhər bunlardır. Əksiki şəhər Dənizli, Muğla, Ərzincan, Kayseri, Şilə, Kahramanmaraş, Hatay, Kocaeli, Osmaniye, Bingöl, Konya, Erzurum, Aydın, Balıkəsir, Burdur, Manisa, Hakkari. Bu fay Şimali Anadolu fayın cənim qolunun bir hissəsidir. Cənim qolu yavaş-yavaş hərəkət edən, ancaq gərginlik toplayan faydır. 1999-cu il zəlzələlər zamanı enerji itirdi. İndi şimal qolunda zəlzələni gözləyirik. Hazırda heç bir problem görmürəm, amma cəmilikdə tədbir görülməli və bu yaşayış sahəsi zəlzələyə davamlı olmalıdır. Bu şəhərin yerləşdiyi yer çox təhlükəlidir və birbaşa gəmilik qırağındadır. Professor əlavə edib Bakuvesin məlumatıdır. Əziz dostlar, dəyərli tamaşaçılar, bir də İstanbul üçün həyəcan təbiri çalındı. Yapon mütəxəssis görək nə deyir. Yaponiyalı zəlzələ ekspert Yoshinori Moriwaki vətəndaşlara gözlənilən İstanbul zəlzələsinə qarşı tədbir görmələri barədə xəbərdarlıq edib. Bu barədə Yeni Press Türkiyə mətbuatına istinadən məlumat verir. Bildirilir ki, 2 gün əvvəl epicentri Mərmərə dənizinin gəmli körfəzinə düşən 5,5 bir bal gücündə, 5,1 bal gücündə zəlzələ böyük saxlaşmaya səbəb olub. Bursa və İstanbul başda olmaqla bir çox sürətlə hiss olunan zəlzələ vətəndaşları qorxuya salıb. Zəlzələdən sonra mütəxəssislərdən çoxlu sayda xəbərdarlıq gəlib. Yaponiyalı zəlzələ üzrə ekspert Mərmərə bölgəsi zəlzələsinin təsiri baxımından tamamilə riskli və təhlükəlidir deyə bildirib. Dəyərli tamaşaçılar, bir daha xatırladıram. Zəlzələdən sonra mütəxəssislərdən çoxlu sayda xəbərdarlıqlar gəlib. Yaponiyalı zəlzələ üzrə ekspert Yoshinori Moriwaki İstanbulda yaşayan sakinlərə xəbərdarlıq edərək bildirib ki, Mərmərə bölgəsi zəlzələnin təsiri baxımından tamamilə riskli və təhlükəlidir. Ekspertin sözlərinə görə çox böyük zəlzələlər birdən baş vermir. Adətən sistemli kiçik yeraltı təkanlar böyük zəlzələnin yaxınlaşdığının xəbərçisidir. Moriwaki zəlzələnin gözləndiyi vilayətlər kimi Kipr, Hatay, Mersin, Antalya'ya və dəniz kənarı bölgələrə diqqət yetirilməsini vurğulayıb. Tsunamilərə qarşı da diqqətli olmaq lazım bilən ekspertin fikrincə, Mərmərə, Egey və Aralıq dənizində tsunami ola bilər. Ona görə də insanlar zəlzələdən sonra daha yüksəkliklərə getməli və dənizdən uzaq durmalıdır deyə ekspert vurğulayıb. Allah qardaş Türkiyəni qorusun, əziz dostlar, dəyərli tamaşaçılar. Görünən o ki, nəsə təhlükə var. Əziz dostlar, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi bəyəni paylaşın. Bir görüntülər yayılıbdır, əziz dostlar. Bu qaza bugün Günəşidə baş verib. Yol nəqliyyat hadisəsi nəticəsində
46 sayılı marşrut xətti üzrə işləyən avtobus yol kənarındakı tikiliyə çırpılıb. Evin üzərində görürsüz, rejissorumuz təqdim edir. Rejissor bunu təqdim elə. Artıq evlərin üstüylə gəlir avtobuslar. Bu nədən qaynaqlanır? Təcrübəsizlikdən. Bu ondan qaynaqlanır ki, yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti sürücünün təcrübəsizliyindən, qarşı tərəfin təcrübəsizliyindən. Baxın, Çində yol nəqliyyat hadisələri, məsələn, çıxırsan yolda təhlükəli vəziyyət yaranır. Görür ki, sürücü bizdə çaşdırırlar. Məsələn, piyada gah ora qaçır, gah bura qaçır, sürücü də bilmir, gah ora, gah bura. Getdi, qaldı maşının altına. Amma Çində eyni xətt üzrə durur. Və günah kimindirsə, əgər günah öləndəsə, sürücüyə həbs olmur. Azərbaycanda kimi deyil. Azərbaycanda o hadisəni görəndə çağırırlar istintaqa, az qalırlar, onu da tutarlar. Beləliklə, əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar, bir daha xahiş edirəm, bəyənin, paylaşın.